İyulun 1-də Azərbaycan Prezidenti İlham Əliyev Şirvana səfəri çərçivəsində Cənub Elektrik Stansiyasının açılışında iştirak etdi. Dövlətimizin başçısı əvvəlcə Ulu Öndər Heydər Əliyevin xatirəsini ehtiramla yad etdi. Ümumili liderin stansiyanın həyətindəki abidəsinin önünə gül dəstəsi qoydu. Prezident İlham Əliyev Elektrik Stansiyasının avtobusla ərazini gəzdi. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Etibar Pirverdiyev dövlətimizin başçısına məlumat verdi ki, son illərdə Azərbaycanda elektroenergetika sisteminin inkişafı ilə bağlı mühüm tədbirlər icra olunub. Bu sahədə həyata keçirilən tədbirlər nəticəsində ölkəmizdə energetikanın maddi texniki bazası möhkəmləndirilib. Xeyli sayda modul tipli elektrik stansiyaları istifadəyə verilib. Bununla da əhalinin elektrik enerjisi ilə təmin olunmasında ciddi nailiyyətlər qazanılıb. Bu sahədə beynəlxalq standartlara uyğun qanunvericilik bazası formalaşdırılıb ki, bu da ölkədə enerji sisteminin müasir tələblər səviyyəsində inkişafına təkan verir. Bütün bunlarla yanaşı indi mövcud elektrik stansiyaları modernləşdirilməsi prosesi vüsət alıb. 2007-ci il dekabrın 27-sində prezident İlham Əliyevin iştirakı ilə təməli qoyulan Cənub elektrik stansiyasında həyata keçirilən işlər də bunun bariz nümunəsidir. Bütün tikinti quraşdırma və sazlama işləri respublikada ilk dəfə olaraq layihənin baş podratçısı yerli Azenko şirkəti tərəfindən həyata keçirilir. Stansiyanın ümumi ərazisi 20 hektardır. Tikintisində 800 nəfərin çalışdığı elektrik stansiyası fəaliyyətə başladıqdan sonra burada 215 nəfər daimi işlə təmin ediləcək. Prezident İlham Əliyev sahil nasos stansiyasında oldu. Bildirildi ki, nasos stansiyasında hər birinin məhsuldarlığı saatda 80 min kubmetr olan 3 qaz kompresoru quraşdırılıb. Dövlətimizin başçısı Cənub elektrik stansiyasını işə saldı. Sonra Prezident İlham Əliyev rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdü. Sonra Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Etibar Pirverdiyev çıxış etdi. Daha sonra çıxış ilə şəhər sakini Tofiq Hüseynov dövlətimizin başçısına Şirvanın inkişafına göstərdiyi diqqət və qayğıya görə təşəkkür etdi. Sonda xatirə şəkli çəkdirildi.